Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Səkkiz noyabr zəfər günü münasibətilə elan edilən amnistiya aktının indiyədək neçə nəfərə şamil olunduğu açıqlanıb. Ədliyyə Nazirliyinin İnsan Hüquqları və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəisi Aynur Sabitova deyib ki, amnistiya indiyədək 1300-ədək şəxsə şamil olunub. Nazirlik rəsmisi bildirib ki, amnistiya aktının icra prosesi əf sərəncamı ilə tam fərqlidir. Əf sərəncamı konkret fərdlərə şamil olunur. Amnistiya aktı isə konkret maddələrə düşən şəxslərə şamil olunur, deyə Aynur Sabitova əlavə edib. Quba Bələdiyyəsinin sabiq sədr müavini Mahir Bayramovun məhkəməsi başlayıb. Bu barədə rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, Quba rayonu Timiryaziyev Bələdiyyəsinin sabiq sədr müavininin qanunsuz əməlləri ilə bağlı rayon prokurorluğuna daxil olmuş vətəndaş müraciəti əsasında cinayət məcəlləsinin müvafiq maddələri ilə başlamış cinayətçinin ibtidai istintaqı tamamlanıb. Aparılan istintaqla Timiryaziyev Bələdiyyəsinin sabiq sədr müavini Bayramovun işlədiyi dövrdə öz qulluq mövqeyindən istifadə edərək aldatma və bardan sui-istifadə etmə yolu ilə özgə əmlakını ələ keçirmək qərarına gələrək, bu məqsədlə ayrı-ayrı şəxslərə Timiryaziyev qəsəbəsi ərazisində olmaqla bələdiyyə mülkiyyətində olan torpaq sahələrini onların xüsusi mülkiyyətinə və icarəsinə verilməsinə köməkli edəcəyi barədə yalan vədlər verərək, ümumilikdə 30.500 manat məbləğində pul vəsaitini ələ keçirməsinə, vəzifəli şəxslərə vermək adı ilə vətəndaşı rüşvət verməyə təhrik etməsinə, həmçinin xüsusi mülkiyyətdə olan torpaq sahəsində qanun tikinti işləri aparılmasına əsaslı şübhələr müəyyən edilib. Bayramov Cinayət Məcəlləsinin 178.2.2, 178.2.3, 178.2.4 şəxs tərəfindən öz qulluq mövqeyindən istifadə etməklə təkrar xeyli miqdarda dələduzluq törədildikdə və digər maddələrlə təqsirləndirilən şəxs qismində cəlb olunub. İstintaq zamanı zərər çəkmiş şəxslərə vurulmuş maddi ziyanın qismən ödənilməsi təmin edilib. İran və Azərbaycan ticarətdəki maniyələri, o cümlədən Azərbaycan ərazisindən keçən İranın yük maşınlarına tətbiq edilən vergini aradan qaldırmaq üçün yollar axtarır. Bunu İranın Yolların və Şəhərlərin İnkişafı Naziri Rüstəm Qasemi deyib. Onun sözlərinə görə, sözügedən məsələ İranda hazırda rəsmi səfərdə olan Azərbaycanın baş nazirinin mavini Şahin Mustafayev ilə görüşdə müzakirə edilib. Qasemi, Mustafayev ilə iki ölkə arasında iqtisadi və ticarət əlaqələrinin genişləndirilməsini və bir sıra iqtisadi məsələləri müzakirə edib. Biz İran yük maşınlarına tətbiq edilən vergiləri və iki ölkə arasında nəqliyyat əlaqələrinin asanlaşdırılması məsələsinə baxacağıq. Mustafayev ilə təkbətək görüşdə Azərbaycanda İranın yük maşınlarına tətbiq edilən verginin aradan qaldırılması mövzusunu qaldıracağıq. Mustafayev İranın Yolların və Şəhərlərin İnkişafı Naziri ilə keçirilən görüşündən sonra bildirib ki, Bakı İranla bütün iqtisadi sahələrdə əlaqələri genişləndirməkdən maraqlıdır. O qeyd edib ki, yaxın vaxtlarda Azərbaycanla İran arasında energetika sahəsində əməkdaşlıq genişləndirilə bilər. O cümlədən ortaq neft və qaz layihələri icra edilə bilər. Xatırladaq ki, Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayevin İrana səfəri çərçivəsində iki ölkə arasında bugün İran-Azərbaycan birgə iqtisadi komissiyasının iclası keçirilib. Yasamal rayon polis idarəsinin 27-ci polis bölməsinə şikayət edən ölkəmizdə yaşayan xarici dövlətlərdən birinin vətəndaşı onun bank kartından 27 min dolların naməlum şəxslər tərəfindən oğurlandığını bildirib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Həyata keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbiri nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən paytaxt sakinləri Zöhrab Əliyev və Orxan Qafarov saxlanılaraq istintaqa təqdim olunublar. Araşdırma zamanı müəyyən olunub ki, saxlanılan şəxslər ödənişli virtual oyunlardan istifadə edən zaman zərər çəkənin kartından istifadə edib. Daha sonra həmin kartda olan pul vəsaitini onlayn alış-veriş saytlarında xərcləyərək müxtəlif təyinatlı ödənişlər ediblər. Həmin şəxslər ifadələrində etdikləri əməli etiraf edib. Qeyd edilən faktla bağlı Yasamal rayon polis idarəsinin istintaq şöbəsində Zöhrab Əliyev və Orxan Qafarov barəsində araşdırmalar davam etdirilir.
Bakı-Sumqayıt yolunda qəza baş verib. Oxaza istinadla xəbər verir ki, hadisənin video görüntüləri sosial şəbəkələrdə yayılıb. İlkin məlumata görə yük avtomobili ilə Dövlət Yol Polisi İdarəsinin Yol Patrol Xidmətinin xidməti avtomobili toqquşub. Hadisə nəticəsində ölən və yaralanan yoxdur. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsinin rəisi polis polkovnik leytinantı Namidan Priyev açıqlamasında hadisəni təsdiqləyib. Yol nəqliyyat hadisəsi Bakı-Quba yolunun 15-ci kilometrliyində baş verib. Tatra markalı yük avtomobili dayanmış vəziyyətdə olan yol patrol xidmətinin avtomobilinə çırpılıb. Xidmət avtomobili zərbənin təsirindən yol kənarındakı dəmir arakəsmələrə çırpılıb. Yük avtomobilinin sürücüsünün verdiyi ilkin məlumata görə qəzaya səbəb maşının əyləc sisteminin işləməməsi olub. Nəqliyyat vasitələrinə ciddi ziyan dəyib, deyə polis polkovnik leytinantı Namidan Priyev bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan noyabrın 23-cü saat 20:00-da Facebook səhifəsindən canlı mətbuat konfransı keçirəcək. Bu barədə Nikol Paşinyan Facebook səhifəsində məlumat verib. O, mətbuat konfransında kütləvi informasiya vasitələri və qeyri-hökumət təşkilatlarının təmsilçilərinin suallarına cavab verəcəyini bildirib. Paşinyan deyib ki, mətbuat konfransı 1,5-2 saat davam edəcək. Facebook sosial şəbəkəsi Rusiyanın Milli Müdafiə Jurnalının baş redaktoru, tanınmış hərbi ekspert İgor Karatchenko'nun səhifəsini yenidən blokluyub. Bu barədə Karatchenko özünün Telegram kanalında bildirib. O, Azərbaycanın işğaldan azad edilmiş ərazilərində Ermənistan silahlı qüvvələrinin törətdiyi vəhşiliklər haqqında faktları blok etməklə Facebook və Mark Zuckerberg'in bəşəriyyətə qarşı cinayət törədənlərə haqq qazandırdığını və de-facto onların ortaqlarına çevrildiyini qeyd edib. Start. Facebook administrasiyası artıq ikinci dəfədir ki, Kaliforniyadakı dünya erməni lobbisinin çox sayılı xahişləri nəticəsində mənim hesabıma girişi blokluyor. Statın sonu. O, buna səbəb kimi səhifəsində azad edilmiş ərazilərdə ermənilərin hərbi cinayətlər törətməsinə dair filmin yerləşdirilməsini göstərib. Bu filmdə qeyd olunan faktları daha əvvəl Azərbaycanın azad edilmiş ərazilərinə səyahət etmiş xarici səfirlər və çoxsaylı xarici jurnalist nümayəndə heyətləri görüblər. Lakin görünür ki, bu Facebook üçün əhəmiyyətsizdir və Ermənistan üçün ölümcül olan həqiqətin qarşısını almaqdan ötürü alət kimi çıxış etmək vacibdir. Qeyd edək ki, bir neçə gün əvvəl Facebook Rusiyalı ekspertin Şuşa ilə bağlı paylaşımına görə səhifəsinə 3 günlük qadağa qoymuşdu. Mediada bu barədə məlumatlar dərc olunduqdan sonra isə Facebook qadağanı götürmüşdü. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 23-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 6-9, gündüz 11-15 dərəcə isti, Bakıda gecə 7-9, gündüz 13-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sütunundan 761 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 15-19 dərəcə isti. Dağlarda gecə 0 dərəcə şaxtadan 5 dərəcədək isti. Gündüz 6-11 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.